Salam. Bugün, yəni 16 fevral 2020-ci ildə Dövlət İmtahan Mərkəzinin keçirdiyi sınaq imtahanından Azərbaycan dilindən bəzi sualları, cavabları və izahları vermək istəyirəm. Sual 1. Cümlədə hansı xanaların yerinə bərpa olunmalı durğu işarələri eyni məqsədə xidmət edir? Əlbəttə, həyətdəkilər, Nəcibə müəllimə, Güllü xanım, Səfurə nənə, Musa baba eşitdiklərinə mat qaldılar. Çünki indiyədək kənddə belə şey olmamışdı. Əlbəttə sözündən sonra vergül qoyulmalıdır, çünki modal sözdür. Həyətdəkilər sözündən sonra qoşa nöqtə qoyulmalıdır, çünki ümumiləşdirici sözdür. 3, 4, 5 burada vergül qoyulmalıdır. 6-da da vergül qoyulmalıdır. 6-dakı vergülün səbəbi odur ki, çünki bağlayıcısı özündən əvvəl vergül tələb eləyir. Gördüyümüz kimi, 2 rəqəmindən başqa qalan bütün rəqəmlərin indi vergül olmalıdır. Bəs niyə variantlarda 1, 3, 4, 5, 6 variantı yoxdur? Çünki bizə demir, hansı variantlarda eyni durğu işarəsi qoyulmalıdır. Deyir ki, eyni məqsədə xidmət edir. Bir daha deyirəm, əlbəttə sözündən sonrakı vergül modal söz olduğuna görə qoyulub. Çünki sözündən qabaqkı vergül, çünkini bağlayıcının vergülüdür. 3, 4, 5 xanalarında qoyulmalı vergüllər isə həmcins üzvlər arasında işlənən, eyni məqsədə xidmət eləyən vergüllərdir. Ona görə cavab B variantı. 3, 4, 5. Sual 2. Hansı nümunədə ədəbi dilin qrammatik norması pozulmuşdur? A variantı. Hər iki məktəb buraxılış imtahanlarına hazırlaşırdılar. Məktəb sözü təkdədir, hazırlaşırdılar cəmdədir. Norma pozulub. Sual 3. Hansı cümlələrdə o, bu əvəzlikləri təyin vəzifəsində işlənmişdir, bəzi durğu işarələri buraxılmışdır? Bu, ömür kitabımdır. Nə? Mübtəda. O illər arxada qaldı. Hansı illər? O illər. Təyin. İkini götürürük. O səninlə gizli söhbət etməlidir. Kim? O. Mübtəda. Demə o dostumdur, bu düşmənimdir. O. Yenə də kim sualına cavab verir? Mübtədadır. Bu vətən kimindir? Hansı vətən? Bu vətən. Bunu da götürürük. O insanı unutmaq mümkünmü? Hansı insanı? O insanı. Altını da götürürük. 2, 5, 6. Sual 4. Tabiəsiz mürəkkəb cümlədir. Susmaq alimə yaraşır, cahilin isə eybini örtbasdır edir. Bu, həmcins xəbərli, sadə cümlədir. Çünki susmaq mübtədadır, həm yaraşır sözünün mübtədasıdır, həm də örtbasdır edir. Rahat yatmaq istəyirsənsə, yatağa təmiz vicdanla uzan. Bu, tabeli mürəkkəb cümlədir. Vicdan elə bir güzgüdür, heç vaxt aldatmır. Elə bir güzgüdür. Yenə də tabeli oldu. Dənizi təriflə, amma həmişə sahildə qalmağa çalış. Hər ikisinin mübtədası sən sözüdür, sadə cümlədir. Vətən üçün ölmək də var, lakin borcum yaşamaqdır. Yaşamaqdır nə borcum, var nə ölmək. Daha doğrusu, vətən üçün ölmək. Hərəsinin öz mübtəda xəbəri var və tabiəsiz mürəkkəb cümlədir. Sual 5. Hansı nümunədə altından xətt çəkilmiş söz həm amonim, həm də çox mənalı söz kimi işlənə bilir? Sahil sözü amonim ola bilmir. Çay sözü çox mənalı ola bilmir. Baş sözü amonim ola bilmir. Salır sözü isə burada şəkilçidən verilib, yəqin ki, çaşdırmaq üçün. Amma dərsdə də elə dəfələrlə demişik ki, sözün başlanğıc formasına baxmalıyıq bu amonim çox mənalı məsələlərində. Sal sözünə baxırıq. Sal sözünün amonimliyini bilirik. Feil kimi sal var, qayıq mənasında sal var, isim kimi. Bir də sal qaya, oradakı isim, sal ismi, yenə də amonimlik yaradır. Salmaq sözü çox mənalı kimi də düşünülə bilər. Məsələn, bir var əlindən nə isə yerə salmaq, bir də deyilər ki, özünü yerə saldı, attı mənasında və yaxud da bağ salmaq. Belə nümunələrdə biz görürük ki, salmaq sözünün çox mənalılığı da var, əksər feillər kimi. Deməli, cavab D variantıdır. 6-cı sual da rahat bir sual idi. Ara sözləri düzmək lazımdır. Təsdiq, güman, şübhə, fikrin mənbəyinin nəticə təəssüf bildirən ara sözləri tapmalıyıq. Əfsus ki, təəssüf, bəlkə, güman, şübhə, nəhayət, nəticə, həqiqətən, təsdiq, fikrimcə, fikrin mənbəyini bildirən. Keçdik sual 7-yə. Xəbəri feilin vacib şəkli ilə ifadə olunan müəyyən şəxsli cümləni müəyyən edin. Çatdırasıdırlar lazım. Bu əsər çox gülməlidir. Gülməlidir burada feili sifətdir. Çünki
Əsər nə etməlidir? Gülməlidir demirik. Əsər necədir? Gülməlidir. Feili sifətdir, vacib şəkli deyil. Səni vaxtında çağırmalıdırlar. Çağırmalıdırlar vacib şəklindədir, amma cümlə müəyyən şəxsli deyil, qeyri-müəyyən şəxslidir. Gərək hər dəqiqənin qədrini biləsən arzu şəklindədir. Körpələri ciddi nəzarət altında saxlamalısan. Saxlamalısan vacib şəklindədir. Kim saxlamalıdır? Sən. Mübtədası sən olduğu üçün və daha doğrusu buraxıldığı üçün və xəbər ikinci şəxsin təkində olduğu üçün cümlə də ümumi şəxsli cümlə olmadığı üçün deməli müəyyən şəxsli cümlədir. Cavab E. Sual 8. Söz cümlə ilə adlıq cümlənin ortaq cəhətlərini müəyyən edin. Adlıq hallı söz və söz birləşmələri ilə ifadə olunur, yanlışdır. Söz birləşmələri, daha doğrusu söz cümlələr adlıq hallı söz və söz birləşmələri ilə ifadə olunmur. Üzvlən meri yanlışdır. Bu, adlıq cümləyə aid deyil. Xəbərlik şəkilisi iştirak etmir. Doğrudur. Çünki adlıq cümlədə də xəbər olmur, söz cümlədə də. Üçü götürürük. Bədii üslubda istifadə oluna bilər. Doğrudur. Üzvləri suala cavab vermir. Yalnız birinə aiddir. Bunu götürmürük. Bitkinlik intonasiyasına malikdir. Bəli. Çünki hər ikisi cümlədir və bitkinlik intonasiyasına malikdir. Cavab 3-4-6 B variantı. Sual 9. Tabeli mürəkkəb cümlə hansıdır? Atalar demişkən, sərvətin qədrini qazananda dostun qiymətini itirəndə bilərlər. Atalar demişkən, burada ara sözü ayrıca bir cümlə kimi çıxış eləmir. Güman ki, yenə də güman ki ara sözdür, ayrıca bir cümlə deyil. Qarıcı çoban zor elədi, ağacı yerli yurdlu çıxartdı, dalını aldı, qazanın arxasınca düşdü, sadə cümlədir. Həmcins xəbərli, sadə cümlədir. Mehdərbaşı qırata bir taziyanı da çəkəndə, buracan olduğu feili bağlama tərkibi, yəni cümlə deyil. At quyruğunu qısdı, gözlərinin birini yumdu, axsa-axsa yeriməyə başladı, yenə də həmcins xəbərli, sadə cümlə oldu. Sən elə iş görməlisən ki, haqqında yalnız yaxşı danışsınlar, elə sözündən də burada gördüyümüz kimi cümlə tabeli mürəkkəb cümlədir. 9-E Sual 10. Say və zərf kimi işlənə bilən sözlər. Deməli, bir neçə sözünü çıxırıq, bir çox sözünü çıxırıq. Çünki bir çox işlədi və yaxud da bir neçə işlədi deyib zərf kimi işlədə bilmirik. Amma bir qədər insan bir qədər işlədi. Azacıq insan azacıq dincəldi, çoxlu insan çoxlu getdik, çoxlu işlədi və s. Cavab 2-4-5 Keçək sual 11-ə. Maşından yenicə düşmüşdük ki, bizi içəri dəvət etdilər. Cümləsi ilə bağlı səhv fikri müəyyən edin. Budaq cümlə birinci gəlir. Bilirik ki, ki bağlayıcısı olan cümlə həmişə baş cümlədir. Yalnız belə cümlələrdə, hansı ki zaman bildirir, orada ki gələn cümlə, budaq, ki işlənən cümlə budaq cümlə olur. Deməli, budaq cümlənin birinci gəlməsi həqiqətən də düzgündür. Və ümumi cümləyə də baxsaq görərik ki, baş cümlə ikincidir. Baxın, əsas cümlə budur. Bizi içəri dəvət etdilər. Buradan sual doğur. Nə vaxt? Cavab budur. Maşından yenicə düşmüşdük ki. Və qaydalara görə bilirik ki, sualın doğduğu cümlə baş cümlədir. Sualın cavabı olan cümlə isə budaq cümlədir. Birinci komponent ikinci komponentdəki hadisənin zamanını bildirir. Bəli, elə buna toxundum indicə. Xəbərlər məlum növdə olan feillərdir. Düşmüşdük, dəvət etdilər, düzdür. Hər iki komponent şəxsə görə eyni cümlə növündədir. Düşmüşdük, biz, müəyyən şəxsli. Bizi içəri dəvət etdilər, qeyri-müəyyən şəxsli. Deməli, cavab budur. D variantı. Bu da cümlə baş cümləyə bağlayıcı ilə bağlanıb. Bəli, ki bağlayıcısı ilə bağlanıb. Keçək sual 12-yə. Hansı cümlənin mübtədası ismi birləşmə? Xəbəri isə məlum növdə olan feil ilə ifadə olunub. Onun bura gəlmək ehtimalı məni o qədər də maraqlandırmır. Maraqlandırmır. Məlum növdə olan feildir. Onun bura gəlmək ehtimalı da ismi birləşmədir. Cavab elə budur. B variantında əhəmiyyətsizdir sözü. Feil deyil. Sonra kiçik qardaşım 3 əcnəbi dil bilir. Burada qardaşım sözü mübtədadır. Kiçik sözü təyindir. Yəni ismi birləşmə parçalanır. Çoban yastığı ümumiyyətlə söz birləşməsi deyil. Bir də Heydər Baba dağı çox qayğılı görünürdü. Görünürdü.
məlum növdə deyil, qayıdış növdədir. Sual 13. Tamamlığı yönlük halda işlənən isimlə ifadə olunmuş hansı cümlələrdə qüvvətləndirici ədat işlənmişdir? Axı mənim belə şeylərə baş qoşmağım düz deyil. Axı sözü qüvvətləndirici ədatdır. Belə şeylərə tamamlıqdır, yönlük haldadır. Amma tamamlıq deməmişdən qabaq biz cümləni bir daha axıracan oxumalıyıq. Sintaktik təhlildən söhbət gedirsə, mütləq cümləyə axıracan baxmalıyıq. Görürsünüz orada qoşmağım sözü məstərdir. İndi baxaq, düz deyil. Nə düz deyil? Mənim belə şeylərə baş qoşmağım. Deməli, məstərlə ifadə olunub, hətta ismi birləşmədir. Deməli, mənim belə şeylərə baş qoşmağım mübtədadır. İçində belə şeylərə sözü ayrıcə bir cümlə özü kimi götürülməyəcək. Bir daha təkrar edirəm. Əgər cümlə özündən söhbət gedirsə, siz cümlənin əvvəlində necə sualına cavab verən sözə təyin deməmişdən, kimə sualına cavab verən sözü tamamlıq deməmişdən qabaq, axıracan baxın görün bu tərkibin içində və yaxud da hansısa bir başqa söz birləşməsinin içində deyil. Deməli, biri götürməyəcək. Bu fikirləri sənə kimə öyrədir? Burada qüvvətləndirici ədat yoxdur. Fikirləş, lap kitaba bax, sonra cavab ver. Kitaba sözü yönlük halda olan isimdir. Lap ədatdır. Üçü götürürük. Bütün həyatı birdən-birə onun gözündə lap mənasız göründü. Burada yönlük halı isim yoxdur. Əsəbləşib hətta qoca babasına cavab qaytardı. Hətta sözü ədatdır, babasının sözü yönlük halda olan tamamlıqdır. Deməli, cavab 3-5.